Türkiyənin Qocaylı vilayətində Azərbaycan-Türkiyə qardaşlıq məşəssisi salındı. Ərazidə ilk ağac tinkləri bu gün əkildi. Meşəlik ərazisinin salınması Qocaylı böyük şəhər bələdiyyəsinin təşəbbüsü ilə baş tutdu. Bir millət iki dövlət olan Azərbaycanla Türkiyə arasındakı əlaqələrin daha da dərinləşməsinə töhfə vermək və bu qardaşlığı növbəti dəfə dünyaya nümayiş etdirmək məqsədi ilə hazırlanan Meşəliyəarası Kocaeli'nin Baş İskele Bələdiyyəsinin ərazisində qurulub. Tədbirdə Azərbaycanın İstanbuldakı Başkonsulluğunun konsulu, Türkiyənin Hakim Ədalət və İnkişaf Partiyasının Kocaeli üzrə sədri, Kocaeli Böyük Şəhər Bələdiyyəsinin sədri, Türkiyənin Kocaeli Dərincə Azərbaycan Evi Dərnəyinin rəhbəri və digər rəsmi şəxslər iştirak etdi. Azərbaycan-Türkiyə dostluğu əbədidir. Bunu biz 44 illik savaş dövründə, Vatan Savaşı dövründə gördük. Həmin ağır günlərdə Türkiyə hər zaman olduğu kimi Azərbaycanın yanında oldu. Qedəliyək ki, ümumi sahəsi 60.000 kvadrat metr olan qardaşlıq meşəsinə 4.573 ədəd müxtəlif növ ağacın əkilməsi nəzərdə tutulur.